onlara bu yüksək məbləğdə vəsaitin ödənilməsi başqa dillərin ifadə olunsa, bu deputatların susmasına hakimiyyətin verdiyi rüşvətdir. Azərbaycan Respublikası Milli Məclisinin üzvləri artıq tətilə çıxıblar. Onların tətil xərcləri isə dövlət büdcəsindən ödənilir. Hər deputat üçün 5568 manat, spikerə isə 7424 manat vəsait ayrılıb. Vətəndaş və İnkişaf Partiyasının sədri Əliyev qeyd edir ki, normal ölkələrdə bu adi haldır. Lakin bizdə isə bu hala normal yanaşmaq olmaz. Normal dövlətçilik praktikasından yanaşanda burada qəvaətli bir məsələ yoxdur. Əslində, normalda, nominalda millət vəkilləri dövlətin himayəsini hiss etməlidirlər, onların həm müalicə xərcləri, həm səfər xərcləri, istirahət xərcləri ödənilməlidir. Amma mən dediyim nümunə normal hallara aiddir. O hallara aiddir ki, orada bütün vətəndaşlar dövlətin himayəsini öz üzərində hiss edirlər, bütün vətəndaşlar normal istirahət imkanlarına malik olurlar, onlar aldıqları pulla normal müalicə oluna bilirlər, istirahət edə bilirlər, qidalana bilirlər, hətta normal. Ancaq Azərbaycanda bildiyimiz kimi bu normallıq mövcud deyil. Orta statistik vətəndaşın 400 manat civarında maaş aldığı şəraitdə əksər büdcə işçilərinin isə maaşının bu həddən də aşağı olduğu şəraitdə millət vəkili ola biləcək insanlara, hərçənd ki, bizim planımızı deputatdılar, təyinatlıdırlar və məmurdan fərqli heç bir statusları mövcud deyil. Onlara bu yüksək məbləğdə vəsaitin ödənilməsi başqa dillərin ifadə olunsa, bu deputatların susmasına hakimiyyətin verdiyi rüşvətdir. Onun rüşvətdən başqa adı yoxdur. Çünki bu hakimiyyət hər şeyi rüşvətlə saxlayır, xarici dövlətlərin susmasını rüşvətlə təmin edir, korrupsiya faktorlarını təmin edir. Kimlərinsə susması üçün onlara ev tikir verir, kimlərinsə susması üçün onlara başqa mümbit şərait yaradır. Deputatların da susmasına görə bax bu cür üsullardan istifadə edilir. Onlar orta statistik vətəndaşdan dəfə-dəfə yüksək hala gətirilirlər. Baxmayaraq ki, onların faydalı şəmsalı Azərbaycan xalqının xeyrinə deyil, ziyanlıdır bir çox hallarda. Biz ki, Azərbaycan parlamentində müxalifət mövcud deyil. Çünki mən bunu havadan demirəm, nominal müxalifət mövcuddur, müxalifət qrafasında da yazılan millət vəkilləri var. Sadəcə olaraq, onlar öz davranışları ilə ölkənin müxalif camiyəsinin mövqeyini ifadə etmirlər. Onlar səs vermədə, hakimiyyətə səs verən formada iştirak edirlər. Dövlət büdcəsinin müzakirəsində, dövlət büdcəsinin çatışmazlıqlarını lazım olan şəkildə cəmiyyətin maraqlarına uyğun, cəmiyyətin əksər hissəsinin maraqlarına uyğun mövqədən çıxış etmirlər. Onlar bir növ bir daxili saziş və daxili razılaşma şəraitində fəaliyyət göstərirlər. Hər bir şey nominaldır parlamentin daxilində və bilirsiniz ki, bu yaxınlarda parlamentin spikerinə məxsus biznes haqqında Moskva mətbuatı yazdı, Rusiya mətbuatı yazdı və spikerin 7000-dən çox bu cür vəsaitə ehtiyac duymasını mən düşünmürdüm. Orada bilindiyi kimi bar fəaliyyətindən, striptiz fəaliyyətindən gələn gəlirləri var. Hərçənd ki, qanunla bu qadağan edilib. Ümumiyyətlə, Azərbaycan parlamentinin mütləq əksəriyyətinin hamı bilir ki, biznesi var və biznesmənlərin parlamentdə yerləşməsi qəti qadağandır. Misal üçün, Rövnə Qabdullayev deputatdır. Yəni, mənim üçün maraqlıdır ki, bu ölkənin büdcəsini talayan, neftini göyə soğuran adamın təzə 5000 manat almağa nə ehtiyacı var? Amma alacaq, əmin olun, yoxlaya bilərsiniz bir jurnalist. Tədqiqat apar. Onun Cavid Qurbanovun eləyirlər strukturda, icra strukturunda fəaliyyət göstərir. Onkologiya, Milli Onkologiya Mərkəzinin orada direktor müavini var, o da deputatdır. O da icra qurumunda fəaliyyət göstərməsinə baxmayaraq deputat maaşı alır. Bir neçə nəfər var ocaq adamlar ki, bunlar nəinki örtülü bizneslə məşğuldurlar, bizneslərini gizlədirlər. Bu açıq şəkildə həm icra qurumundan, həm də qanunverici hakimiyyətdən maaş alırlar. Utanmırlar, xəcalətli şəkildə bu xalqa çatacaq bu 5000-də mənimsəyəcəklər. Bu yekunu ondan ibarətdir ki, bu məsələnin Azərbaycanda hakimiyyət bütün hakimiyyət qollarını nəzarət edir. Yəni həm icra hakimiyyəti, həm qanunverici, məhkəmə hakimiyyəti bunların nəzarətindədir. Onlar da hakimiyyətin əlavəsi kimi fəaliyyət göstərirlər. Parlamentə verilən bu pul da rezümesi ondan ibarətdir ki, bu hakimiyyətin deputatların susması üçün fəaliyyətə mani olub əl-ayağa dolaşmamaq üçün verilən puldur, rüşvətdir və
və bu sakit dinç şəkildə bax bu cür hakimiyyət qolları bir-biri ilə anlaşaraq belə fəaliyyət göstərirlər.